Akif, 3 ilə yaxındır ki, Azərbaycan ərazisində Rusiya sülh məramlılarının bir kontingenti var. Onlar işğaldan azad olunmuş və digər ərazilərdə məskunlaşıblar, orada xidmət aparırlar. Lakin biz tez-tez həmin istiqamətlərdə ateşkəsin pozulduğunu, daha doğrusu belə deyək, tez-tez erməni təxribatlarını görürük və iyulun 25-də də yenə Rusiya sülh məramlılarının yerləşdiyi ərazidə erməni qanunsuz silahlı birləşmələri Azərbaycan ərazisində başladı bir təxribat yaratmağa, ateşlər açmağa və s. və ilaxır. Konkret olaraq Rusiya sülh məramlılarının bölgədəki fəaliyyətini necə xarakterizə edirsiniz? Təbii, 2020-ci ilin noyabr ayında Azərbaycan ciddi üstünlüyə malik idi və həmin prosesin qarşısını almaq üçün Azərbaycanın deyək ki, tam hamı tərəfindən qəbul olunan qələbəsini ən azından məhdudlaşdırmaq üçün Rusiya prosesə müdaxilə elədi. Düzdür, hərbi əməkdarın gedişində deyək ki, nisbi neytrallığını saxlamışdı. Bu təbii ki, həm Azərbaycanın mövqeyi ilə bağlı idi, həm Türkiyənin meydanda olması ilə bağlı idi, Rusiyanın özünün xoş niyyətlərindən deyildi. Amma hərbi əməliyyatları dayandırarkən özü üçün sərfəli bir məqamların imzalanan sənəddə olmasına çalışdı və nail oldu Rusiya. Onlardan da biri oldu ki, Rusiyanın hərbi kontingenti sülh məramlı adı altında regiona yerləşdirilsin. Və Rusiya məramlı nail olduqdan sonra təbii ki, 5 il müddətinə müəyyənləşdirdilər. Məqsədləri vardı və Ermənistandan Rusiyanın məqsədləri üstünə düşür. Rusiya öz hərbi mövcudluğunu regionda qoruyub saxlamağa çalışırkən, ən azından Azərbaycana təsir imkanları olsun. Ermənistan da maraqları üst-üstə düşür. Rusiya sülh məramlıları orada qaldıqca Ermənistan da deyək ki, orada yaşayan ermənilərin adından istifadə edərək, onların adından hansısa siyasi mövcudluğunu qoruyub saxlamağa çalışır, status məsələsini gündəmə gətirməyə çalışır. Azərbaycan müqavimət göstərir, imkan vermirkən status məsələsi müzakirə olunsun hansısa formada, amma düzdür, həmin sənəddə, 10 noyabr sənədində deyək ki, Qarabağın ermənilər yaşayan hissəsinin statüsü ilə bağlı və yaxud da oradakı vəziyyətlə bağlı rəsmi bir sənəd olmadı, amma razılaşmadan imzalanan dərhal sonra Rusiyanın prezidenti Putin bildirdi ki, üç tərəf arasında razılaşdırılıb ki, bir sıra məsələlər razılaşdırılıbdır. O cümlədən ermənilərin yaşadığı ərazilərlə bağlı məsələnin sonradan müzakirə olunacağı, yəni oradakı vəziyyət olduğu kimi saxlanılır. Bu o deməkdir ki, oradakı indiki Arayıqdır, Arayıq Artunyan da onun quldur dəstələrinin qalması razılaşdırılır ki, bir müddətdən sonra məsələyə qayıdılacaqdır. Və ona görə də onların da orada qalmasını, quldur dəstələrin orada qalmasını Rusiyanın sülh məramı deyilən dırnaqarası qüvvələri təmin edir. Ermənistanda maraq bundan ibarətdir. İndi proseslər gedir, Azərbaycan təzyiqini göstərməyə çalışır, Rusiya da geri çəkilmir və mənfi bir prosesdir Rusiya hərbiçilərinin orada olması. Birincisi, onlara ehtiyac yoxdur onlara, Azərbaycan öz sərhədlərini qoruya bilər və öz ərazilərində stabilliyi təmin edə bilər. Heç bir ehtiyac yoxdur onlara. Digər tərəfdən onların orada olması müxtəlif təxribatların törədilməsinə şərait yaradır. İstər deyilən o Laçın dəhlizi vasitəsilə demək olar ki, tam nəzarətli şəkildə Ermənistan həm ora silahlı qüvvələri göndərə bilir, həm başqa əlaqələr yarada bilir. Ona görə də bunların da hamısı üçün Rusiya sülh məramları şərait yaradır. Teorikdə Rusiya sülh məramlarının iştirakı mənfi bir hadisə kimi, amma dəyərləndirir. Amma deyək ki, müəyyən reallıqlarla Azərbaycan hesablaşaraq razılaşıbdır və tək başına yox, təbii ki, Türkiyə ilə bir yerdə razılaşdırıldı o məsələ və Rusiyanın deyək ki, kompromisi bölgədə proseslərə nəzarət edəcək, yəni ateşkəs rejiminə nəzarət edəcək, birgə bir monitoring mərkəzinin yaradılmasına getdi, razılaşdı Rusiya və orada Türkiyənin iştirakına razılaşdı. Bu, aralıq bir mərhələ idi. Biz o birgə monitoring mərkəzinin də fəaliyyətini görmürük hələlik. Təbii ki, Rusiya ona imkan vermir və yaxud Türkiyə hansısa bir məqamı gözləyir, hansısa bir proseslərin yetişməsini, vəziyyətin yetişməsini gözləyir Azərbaycanla bir yerdə Türkiyə.
Yani bak böyle bir vaziyette tehribatlar devamlı şekilde gidiyor orada. Ve hem Ermenistan'ın öz arazisinden Azerbaycan'a karşı ateşkes pozulması şeklinde tehribatlar törədilir. Diğer tehribatlar da törədilir Azerbaycan'ın işğaldan olmuş, azad olmuş ərazilərini tutar ki, daha çox Kəlbəcər istiqamətində o təxribatlara biz şahid oluruq. Son vaxtlar Laçın istiqamətində də, Minkənd və digər istiqamətlərdə də proses müşahidə olunur. Eyni zamanda deyək ki, Rusiya sülh məramlarının, dırnaq arası sülh məramlarının müvəqqəti nəzarəti olan ərazilərdən də biz təxribatların, elə bax son hadisələrində, onlar əvvəl də var və son 25 iyuldakı hadisələrdə yəni 4 istiqamətdə, 4 rayon istiqamətində ateşkəs pozuldu. Və buna da birbaşa Rusiyanın hərbi qüvvələri cavab deyirdilər. Rusiyanın siyasi rəhbərliyi cavab deyirdi ki, sizin nəzarətinizdədir və 10 noyabr razılaşmasına görə orada hərbi birləşmələr tamamilə neytrallaşdırılmalı idi, zərərsizləşdirilməli idi, ərazini tərk etməli idilər. Deməli, o təxribat törədilirsə, həmin hərbi hissələr orada qalır. Bilirsiniz ki, ermənilər Ermənistan bir oyunda oynayır gün, açıqlamalarını da Ermənistan rəsmilərinin açıqlamalarında var ki, sentyabr ayına qədər Ermənistan hərbi qüvvələri regionu tərk edib bitirəcəklər, artıq tərk edirlər. Amma dırnaq arası bir orada bir müdafiə ordusu var. Bu da Ermənistanın məhkirli niyyətlərindən xəbər verir. Onda belə bir qərarətli gəlmək var mı ki, sentyabr ayına qədər Ermənistan silahlı qüvvələri Qarabağ ərazisindən çıxarılarsa, Qarabağda antiterror əməliyyatlar qaçılmalıdır. Tamamilə məntiqlə Azərbaycan məsələni o şəkildə qoymalıdır. Birincisi, bugün Azərbaycan xeyli vaxt ki, davamlı şəkildə, təkil şəkildə qoyur ki, Rusiya, hətta Rusiya ittiham olunur Azərbaycan rəhbərliyi tərəfindən ki, Rusiya öz öhdəliyini yerinə yetirməlidir, onlaya bu razılaşmasını əməl etməlidir. Onlardan da bəndin bir ondan ibarət ki, Ermənistanın hərbi qüvvələri regiondan çıxarılmalıydı. İndi o, Rusiyada başa düşür ki, artıq bu tələbi yerinə yetirməyə vaxt çatıbdır, yəni razı tərəf kimi görsənir. Amma o bir tərəf Ermənistan da razılaşmaq məcburiyyətindədir. Amma digər tərəfdən ehtiyat variantlarını ortaya atırlar ki, hə biz çıxırıq, amma orada deyək güya dırnaq arası müdafiə ordusu qalır. Hansı müdafiə ordusuna söhbət gedə bilər? Orada bəlkə dövlət qurumu var hansısa, ki onda müdafiə ordusu olsun. Orada olanlar Arayikin rəhbəri elədiyi terror qruplarıdır. Ona görə siz dediyiniz məntiqlə Azərbaycan məsələni konkret şəkildə qoymalıdır. Orada hər hansı bir müdafiə ordusundan söhbət gedə bilməz, terror qruplarıdır. Və həmin terror qrupları Rusiya sülh məramları tərəfindən əgər zərərsizləşdirilmirsə, neytrallaşdırılmırsa, tərksəh olunmurlarsa, onda Azərbaycan tam haqqı var ki, həmin ərazilərə istiqamətində hərəkət eləsin və antiterror əməliyyatını həyata keçirsin. Eyni zamanda yəqin ki, erməni mətbuatını izlədiniz. Nikol Paşinyanla Prezident Əliyevin görüşü gözlənilir yaxın zamanda. Bəli, var elə bir. Görüşü gözlənilir. Eyni zamanda İranın qırmızı xətt məsələsi Ermənistanla bağlı, Türkiyənin Azərbaycanla bağlı qırmızı xətt məsələsi. Ola bilərmi ki, regiondakı dövlətlər Qarabağ üzərində öz güclərini göstərməyə çalışırlar? Maraqlarını deyək ki, həyata keçirməyə çalışırlar. Birisi ki, İran dini rəhbərinin son açıqlaması da olduğu üçün faktik olaraq bir tərəfdən Azərbaycanın uğurlarını qəbul edildiklərini bildirirlər ki, Qarabağın Azərbaycana qaytarılmasını alqışlayırıq və təbrik edirik. Bu Ermənistana bir mesajdır. Onu da biz diqqətdən qaçırmamalıyıq. Digər tərəfdən isə Zəngəzur dəhlizi ilə bağlı adını çəkmədən bildirdi ki, əgər həmin yol çəkilərsə bu İranın maraqlarına cavab vermir, göy Ermənistanın əlaqələrini poza bilər və s. və ilaxır. Məsələn, o tərəfdə İran öz dövlət maraqlarını yeritməyə çalışır. Mən tərəfdarı deyiləm ki, bu məsələ emosional səviyyədə qiymət verilsin, haqqı salınsın onun ətrafında. Dövlət maraqlarını ortaya qoymağa çalışır İran. Və o məsələdə İran özü də bilir ki, Zəngəzur dəhlizinin işə salmasına mane olmaq gücündə deyil. Sadəcə olaraq, mən belə düşünürəm ki, o məsələni qoymaqla Azərbaycanın hansısa məsələdə güzəşt əldə eləməyə çalışır. Məsələn, o tərəfdə var ki, son aylar ərzində Azərbaycanla İran arasında bir neçə istiqamətdə, çox vacib istiqamətdə əməkdaşlıqla bağlı müştərək layihələrlə bağlı razılaşmalar var. İmzalanıb, sənədlər imzalanıbdır. Yəni o tərəfdən də İran Azərbaycanla bağlıdır, Azərbaycanla müəyyən münasibətləri qurmaqda maraqlıdır.
Bu tərəfdən də o istiqamətdə isə bəlkə bu ifadəni işlətməklə həm oradan müəyyən bir güzəşt əldə eləmək istəyir, üstünlüyü əldə eləmək istəyir Azərbaycanla münasibətlərdə. Digər tərəfdən isə vaxt vardı ki, İran ümumiyyətlə Qarabağda Azərbaycan hər hansı bir əməliyyat keçirməsinin də əleyhinə idi, müharibənin də əleyhinə idi, o ərazilərin işğaldan azad olunmasını da qəbul eləmək istəmirdi. Amma nəticədə Azərbaycan o nəticəyə nail oldu, Azərbaycan torpaqları işğaldan azad elədi. Fat qarşısında qalan İran Azərbaycanın bu qələbəsinə hesablaşmalı oldu. Mən düşünürəm ki, Zəngəzur dəhlizi ilə bağlı burada Azərbaycan var, Türkiyə var, onların iradəsi var, burada maraqlı dövlətlər var, yəni qərb dövlətlərindən tutmuş, Rusiya, Çinə qədər. Ona görə də bu qüvvələrin qarşısında İran Zəngəzur dəhlizinin açılmasına heç cür mane ola bilməyəcəkdir və vaxt gələcək ki, necə ki, Qarabağın işğalının azad olmasına görə Azərbaycanı təbrik edəcəklər, Zəngəzur koridorunun açılması ilə bağlı təbrik edəcəklər və yararlanmağa çalışacaqlar. Digər tərəfdən, yəni bu deyək ki, regiondakı proseslərlə biz ki, Türkiyədə də Ermənistanla münasibətlərin normallaşmasına dair proses gedir. İççi qrupu yaradılıbdır. Türkiyə tərəfinin xüsusi nümayəndəsi Səfir Kılıç iştirak edirdi. Ermənistan tərəfindən də nümayəndə iştirak edir. Rubinyan və onların arasında bu danışıqlar gedir və son günlərdə belə bir məlumat da yayıldı ki, Türkiyənin xüsusi nümayəndəsi sərhəd xəttinə, Ermənistanın sərhəd xəttinə gəlib müəyyən baxış keçirir orada. Bilinmir, mətbuata qısa məlumat verilibdi. Ola bilər ki, sərhəd qapılarının açılması ilə bağlı, o ehtimalla bağlı müəyyən müzakirə gəlsin, amma Türkiyənin prezidenti açıq şəkildə bildirdi ki, qırmızı xətt Ermənistanla münasibətlərin normallaşmasına qırmızı xətt Azərbaycanın maraqlarından keçir. Əgər Azərbaycanın haqlı tərəfləri yerinə yetirilməsə, normallaşmadan söhbət getməyəcəkdir. Bu normallaşmada belə görünür ən azından ki, Rusiya da maraqlı və Amerika rəhbərliyinin, ABŞ rəhbərliyinin son açıqlamalarında da bilirsiniz ki, son günlərdə ABŞ dövlət katibi Blinken həm Ermənistanın başnaziri Paşinyanla telefon danışığı apardı, həm də Azərbaycanın rəhbəri Prezident İlham Əliyevlə danışıqlar apardı və orada da bu məsələləri də qoydu. Eyni zamanda Türkiyə ilə Ermənistan münasibətlərinə dair də fikrini açıqlamasını bildirdi və bu münasibətlərin normallaşmasında maraqlı olduqlarını dedilər. Yəni, maraqlı budur. Türkiyədə təbii ki, prosesə qarşı getmir, amma şərtin qoyur. Şərt də ondan ibarət ki, Azərbaycanın haqq tələbləri yerinə yetməlidir. Azərbaycan, Rusiya, Ermənistan arasında razılaşma var. O razılaşma həm delimitasiyaya aiddir, həm demarkasiya sərhədlərinə aiddir, həm sülh müqaviləsinin imzalanmasına aiddir, həm Zəngəzur koridorunun işə salınması ilə bağlıdır və Azərbaycanın bu deyək ki, şərtləri yerinə yetirilmirsə, onda Türkiyədə həm öz maraqlarından, həm də Azərbaycan maraqlarından çıxış edəcəkdir. Ona görə də bu hadisələrin içərisində Türkiyədə həm Azərbaycanın deyək ki, təbii müttəfiqi kimi, eyni zamanda öz maraqlarının müdafiəsində olan bir dövlət kimi açıqlamaların mövqeyini ortaya qoyur. Rusiya təbiidir ki, bu məsələlərdə öz maraqlarını güdməyə çalışır. Sözdə Rusiya deyək ki, sərhədlərin müəyyənləşməsi ilə bağlı, güya sülh müqaviləsinin imzalanması ilə bağlı, nəqliyyat kommunikasiyalarının açılması ilə bağlı maraqlı tərəf kimi görünür və bilirsiniz ki, işçi qrup da yaradılmışdı. Amma o içi qrupa fəaliyyət demək olar ki, heçə enibdir. Yəni, Rusiyanın da iştirak edir, üç tərəfli bir kommunikasiyaların açılması ilə, yolların nəqliyyat açılması ilə bağlı üç tərəfli bir komissiya içi qrupu yaradıldı. Rusiya, Azərbaycan, Ermənistanın iştirakı ilə. Amma qrupun da, deyək ki, toplantıları, iclasları çox böyük fasilələrlə keçirilir və orada da hansısa bir konkret qərarın müzakirə olunub qəbul olması ilə bağlı hələlik bir fakt ortada yoxdur. Yəni, vəziyyət bundan ibarətdir. Onda belə başa düşmək olar ki, Rusiya regionda sülhün bərqərar olmasında maraqlı deyil. Təbii, Rusiya aydın şəkildə deyir çıxışlar ondan ibarətdir. Çünki Ukraynada vəziyyət ağırdır, sanksiyaların içərisindədir. Onun görə açıqlamalarında sülhün əldə olunmasına maraqlı olduğunu göstərir. Amma Rusiya da onu da başa düşür ki, sülh əldə olunarsa Azərbaycan öz haqlı tələblərini yerinə yetirməsinə nail olarsa, Rusiyanın regionda qalmasına ehtiyac olmayacaq. Rusiya regiondan çıxmalıdır. Ona görə də hələlik bu şəkildə status quo-nun, yəni qeyri-müəyyən vəziyyətə saxlanılmasında Rusiya maraqlıdır.